Salam, hər vaxtınız xeyir olsun. Hər birinizi xoş gördük. Bugün sizlərlə birlikdə sertifikasiyaya hazırlaşan müəllimlərə dəstək olmaq məqsədilə növbəti ümumi sınağın izahını paylaşmaq istəyirəm. Başlayaq. Cümlədə neçə əvəzlik işlənib? Bəzi, nə etsələr, kimə, niyə? Hər şey, bir də öz. Ümumi 6 əvəzlik oldu. Daha dəqiq sayaq. Bəli, ümumi 6 əvəzlik oldu. Yəni, bütün əvəzliklərin məna növlərini tanımalısınız. Daha sonra, məktəbin həyətinə xeyli adam toplaşdı və sanki hər kəs baş verən hadisədən xəbərdar idi. Cümləsində xəbərlərin kök və şəkilsiyə düzgün ayrıldığı cərgəni göstərək. Top sözün kökü toplamaq, toplaşmaq, di, qramatik. Xəbər sözün kökü dar leksik. Cavabımız D variantı olacaq. Bizə demir ki, feillərin, xəbərlərin deyirsə həm ismi xəbər, həm də feilli xəbərləri seçməliyik. Və fərq etməz. İsmi xəbərdə, feilli xəbərdən nəticə itibarilə xəbər sayılır. Bir fərqi var. Feilli xəbər feilin sualına cavab verir, ismi xəbər isə feildən başqa digər əsas nitq hissələrinin suallarına cavab verir. Məsələn, xəbərdar idi, necə idi? Ona görə feilin sualına cavab vermədi deyə feilli xəbər yox, ismi xəbər adlanır. Sual üçdən davam edək. Cavabımız E-dir, amma görək niyə? Sadə deyilsə mürəkkəbdir, o deməkdir. O deməkdir ki, mürəkkəbdir. Baxmayaraq hansı sözdə, hansı cümlədə varsa demişdi ki, həmin cümləmiz quruluşca sadə sayılır. Deməli, üçləri bir dəqiqə, aha, üçləri çıxıram. Aha, sadə cümlə deyil, bəli, üçləri çıxdım. Daha sonra, istəyirsən kömək edim, sağ səni yerləşdiririksə, deməli, istəyirsənsə, kömək edim deyə biliriksə, mürəkkəb cümlədir. Deməli, sadə deyilsə, mürəkkəb cümlədir. Daha sonra, gah film izləyir, gah da musiqi dinləyirdim, hamısını edən mənəm cümləmiz sadədir. Anam yatmaq istəyirdi, ağrıları imkan vermirdi. Yatmaq istəyən anam imkan verməyən ağrılarıdır. Bu cümləm də mürəkkəbdir. Deməli, cavabımız olacaq 3, 4, 5. Bəli, E variantı olmuş olacaq. Çünki vurulan zəng sinfə daxil olan şagirdlərdir. Bu cümləmiz də mürəkkəbdir. Cavab E variantı. Uyğunsuzluğu müəyyən etməli cavabımızdır. Ona görə dedi ki, qolumda, gözümdə, başımda bu tip sözlər zərfliyi yox, tamamlıqdır. Çünki burada bir məkan yoxdur. Məkan olsa zərfliyi olur, olmasa bu tip sözlər tamamlıq sayılır. Neçədir xəbərdir, həm də əvəzlik sayılır. Tənəffüsdə zərfliyi isim sayılır. Oraya zərfliyi zərf sayılır. Kənddən zərfliyi isim sayılmış olur. Sözlərdən birinin yazılışı səhvdir. Cavabımız olacaq D variantı. Çünki əhilləşdirmək yox, əhliləşdirmək yazılmalıdır. Kəlağayı, laboratoriya, farmakologiya, kampaniya. B variantı da biraz tərəddüdlü variantdır. Həm kompaniya, həm də kampaniya. Hər iki yazılışda bizim sözlərimiz mövcuddur. Aha, davam edək. Hansı cümlədə sifətlər ismi xüsusiyyətini daşıyıb? Sifət o zaman ismi xüsusiyyətini daşıyır ki, isimləşsin. Ona görə cavabımız C variantı. Bağımızdakılar, bağımızdakı sözü ismin kateqoriyasını götürüb deyə isimləşib. Qoca ismin kateqoriyasını götürüb deyə isimləşib. İsmin kateqoriyasını götürmək, ismin belə deyək də cəm, mənsubiyyət, hal şəkillərini özünə götürmək deməkdir. Eyni zamanda, yəni
Əgər bunlardan birinsə götürübsə, hər hansı birini götürübsə, avtomatik ismin sualına cavab verəcəklər. İsmin sualına da cavab verirlərsə, əlbəttə ki, həmin sifət mütləq şəkildə isimləşib deməkdir. O səbəbdən cavabımız C variantıdır. Birinci variant olmaz, çünki igiddən sonra isim gəlib. Bir sifətdən sonra isim gəlirsə, o sifətin isimləşməyə ehtiyacı yoxdur. Rayonlar arası sifətdir, yoxlama isimdir. Eyni mövqeydir bu da. Bir sifətin yanında isim gəlibsə, o sifətin isimləşməyə ehtiyacı yoxdur. Beşinci variantda isimləşmə var, amma sifətin yox, feili sifətin isimləşməsidir. O səbəbdən 2, 4, 5 yox, 2 ilə 4 bizim düzgün cavabımızdır. Əgər mən AA qoşalığını araq ərəklə əvəz eləyə bilirəmsə, feili bağlama, əvəz eləyə bilmirəmsə, zərfdir. Amma çalışmalıyıq ki, əvəzləməni sözə qoşmayaq. Elə əvəzləməni cümlə daxilində tam yerinə qoymalıyıq. Yəni, dönə-dönə, dönərək deyə bilirəmsə, feili bağlamadır fikrini çıxarın beyninizdən. Çünki elə cümlə var ki, nə olur olsun, mən orada araq ərəklə əvəz eləyəndə, tam cümləni oxuyanda görəcəm ki, əvəzlənmə mümkün deyil. Dönərək deyirəm ki, mən nə isə deyəndə dönə bilmərəm, düzdürmü? Yerimizdə tam düz dururuq da, ən azı dönmürük. O səbəbdən gördü ki, dönərək demək olmur, olmursa feili bağlama yox, zərf sayılır. Dönərək deyirəm deyə bilmirəm deyə dönə-dönə zərf sayılır. Amma bu ifadədə üzülərək baxma üzümə deyə bilirəm deyə feili bağlama sayılır. Cavab C variantı. İşarə əvəzliyinin ismi əvəz etdiyi cümlə hansıdır? Cavabımız B variantı. Normalda işarə əvəzliyi sifət əvəz eləyir. İsmi əvəz eləyənlər bu, elə, belə. Bax, cəmi üçü ismi əvəz eləyir. O da avtomatik gərək ismin sualına cavab versin ki, ismi əvəz eləsin. Bu 3 ədəd əvəzliyi də o zaman ismin sualına cavab verir ki, ismin kateqoriyasını götürsün. Yoxsa sifətə əvəz eləyən bir ifadə heç vaxt ismi əvəz eləyə bilməz. Mütləq şəkildə sifəti əvəz eləyən bir söz ismin gərək kateqoriyasını götürsün ki, ismi əvəz eləsin. Cavabımız B variantıdır. Çünki belə sözü ismin kateqoriyasını götürüb və avtomatik ismi əvəz eləyir. Hansı durğu işarəsi buraxılıb? Dialoqdur. Dialoqdursa, nə olur olsun? Qoşa nöqtə və qarşıya bir tire qoyulur. Cavabımız D variantıdır. Qoşa nöqtə, tire, 4,1 nöqtə. Gəl bu insanlara baş qoşma, ağıllı balam, istəyirlər ki, səni əsəbləşdirsinlər, niyyətləri bəllidir. Yəni, ağıllı balam ifadəsi xitabdır deyə və xitab da cümlədə ortada gəldiyinə görə hər iki tərəfdə vergül istəyir. Daha sonra biz normalda fikir bitəndə nöqtə qoyuruq, amma burada fikir bitə bilmir. Çünki özündən dərhal sonra başqa bir fikir gəlib, hətta həmin fikir balaca hərflə yazılıb. Əgər biz fikir bitəndən sonra digər hissədəki sözü balaca ilə yazmışıqsa, deməli, orada nöqtədən yox, vergüldən istifadə etmək lazımdır. Əgər böyüklə yazılsaydı, biz nöqtəni qoya bilərdik. Nə olur olsun, fikir bitəndən sonra həmin hissəni durğu işarəsiz qoymaq mümkün deyil. Aha, o səbəbdən qoşa nöqtə, tire, 4, ən sonda da nöqtəni unutmayaq. Cümlədə altından xətt çəkilmiş cümlə özvü nə ilə ifadə olunub? Nəyi hər zaman özümə borc bilmişəm? Anama kömək etməyi. Məstərin tərkibi var burada. Çünki anama bir söz, kömək etmək bir söz. Ümumi iki söz varsa və biz də bilməliyik ki, məstər, feili sifət, feili bağlama, tərkib yaratmaq üçün ən azı 2 ədəd müstəqil bir sözü götürməlidir. Desəydim ki, kömək etməyi o zaman məstər olardı. Anama kömək etməyi məstərin tərkibi sayılmış olacaq. 11 ilə davam edək. Cümlənin sintaktik təhlili hansı varianta uyğundur? Nə etdilər? Dəvət etdilər. Mürəkkəb tərkibi feil olduğuna görə birlikdə bir cümlə üzvü olur. Haraya? Səhnəyə. Nə vaxt, nə zaman, həmin an. Kimi, qardaşımı, nə tərzdə, nə formada, hay, harayla. Zərfli, tamamlıq, zərfli, zərfli, xəbər.
Baxın, dəvəti ayrı, etdiləri ayrı götürməmişik. Sadəcə sətrin biri sonundadır, biri başlanğıcında. O səbəbdən yer çatmadı deyə bunu ayrı-ayrı götürmüşəm. Amma normalda dəvət etməyi bir yerdə xəbər götürməlisiniz. Cavab E variantı olmuş olacaq. Uyğunsuzluq hansı variantdadır? Cavabımız olacaq. Aha, burada cavab olacaq. Deməli, baxaq. Yalnız E variantı. Amma görək niyə? Çünki müəyyən miqdar saylarından sonra gələn isimlər təkdə olur fikri düzdür. Məsələn, 5 kitab. Bir sıra bir çox qeyri-müəyyən miqdar saylarından sonra gələn isimlər cəmdə olur. Bəli, biz bunu demişik. Bir sıra işlər, bir çox problemlər. Dayı, bir sıra iş deyə bilmərik. Çox onlarla, yüzlərlə tipli saylardan sonra isimlər həm təkdə, həm də cəmdə ola bilir. Fikri düzdür. Sıra sayı ilə işlənən isim təkdə də ola bilər, cəmdə də ola bilər. Fikri düzdür. Səhv fikir yoxdur. Cavab D variantı. 13. Dastan. Tələffüzü dastan olur. Səhv istəyir. Əlbəttə ki, cavabımız olacaq C variantı. Çünki biz saitləri, samitləri, səsləri tələffüz əsasında götürməyə məcburuq. O səbəbdən tələffüzdə də T səsi yoxdur deyə variant C variantı olur. Mürəkkəb isimləri göstərməliyik. Variantımız olacaq D variantı. Çünki əyri-üyrü isim deyil. Bizimki mürəkkəb deyil. Söz düzəldici, 5 mərtəbəli, yaxası açıq isim deyil. 5 ulduzlu isim deyil. Üzü yumşaqlıq, gəl ha gəl, basa bas. Hər biri ismin sualına cavab verir. Uyğunsuzluğu müəyyən edək. Deməli, cavabımız olacaq D variantı. Görək niyə? Dümağ, düm hissəsi var deyə sintaktik üsuldur. Yəni, sözlə düzəlib. Düm düzdə M, P, R-sı var deyə M, P, R-sı var deyə deməli, morfoloji üsul sayılır. Qıpqırmızı M, P, R-sı var deyə morfoloji sayılır. Xırdaca, ca ədatı var deyə morfoloji sayılır. Ağımtıl, ımtıl hissəsinə görə morfoloji sayılır. Cavabımız 15-də olacaq B variantı. Çünki dümağ sintaktik, dümdüz morfoloji sayılır. Mətnin nəticə hissəsinə aid olan fikri müəyyənləşdirək. Mətni siz yəqin ki, oxumusunuz. Hər ehtimal mən ekran görüntüsü ala biləsiniz deyə bu formada saxlayıram. Bir daha da bu formada saxlayıram. Aha, cavabımız olacaq 16-da D variantı. Çünki bu mətni oxuyanlar artıq anladı ki, mətnin nəticəsi sərkərdənin qarışqadan örnək almasıdır. Yəni, qarışqa 39 dəfə yıxılıb, amma bundan yenə də, belə deyə də, əl çəkməyib. 40-cı mərhələdə artıq qarışqa istəyinə nail olub. Amma sərkərdə cəmi bir dəfə vuruşub, məğlub olandan sonra düşünüb ki, məndən döyüşən olmaz, artıq mən bu müharibəni yarımçıq saxlayım. O səbəbdən, sərkərdə daha sonra qarışqanı izləyir və görür ki, nəinki bir dəfə, hətta qarışqa 39 cəhddən sonra 40-cı cəhddə qalibiyyəti əldə edir. O səbəbdən sərkərdənin qarışqadan örnək alması əsas sujet xətti sayılır. İsmail qrammatik şəkilçilər cəm, mənsubiyyət, hal, xəbərli şəkilçiləri sayılır. Hətta bunu cümlə şəklində işlətmişdi, cəmiyyət mənim halımdan xəbərsizdir. Söz birləşmələrindən hansının birinci tərəfi keyfiyyət bildirən düzəltmə sözdür? Cavabımız olacaq B variantı. Riyazi sadə, kimyəvi sadə. Düzdürmü?
Əzab çək, keyfiyyət bildirir. Gümüşü və dairəvi isə əlamət bildirir. Hardan bilirik? Çünki biz qaşığa baxan kimi onun rənginin gümüş olduğunu, masaya baxan kimi onun formasının dairəvi olduğunu görürük. Amma əzab çək insana baxan kimi görə bilmirik. Yəni, üst başı bulaşıq olan bir insan, məsələn, və yaxud da məsələn, bir eynək taxan bir insan, o demək deyil ki, çalışqandır. Biz o tip insanları tanımalıyıq. Tanımağa məcbur qalırıqsa, bu əlamət yox, keyfiyyətdir. Amma qaşığın gümüşü rəngdə olmağı üçün, masanın dairəvi formada olması üçün biz saatlarla gözləyəsi deyilik. Ən azı baxan kimi görürük ki, masa dairəvidir, qaşıq gümüşüdür. Baxan kimi gördüyümüz xüsusiyyətlər əlamət, baxıb da görə bilmədiyimiz, tanımağa məcbur olduğumuz xüsusiyyətlər isə keyfiyyət sayılır. Yəni, gecə gündüz oxuyuram deyənlər o demək deyil ki, əzab keçdi, düzdür. Ən azı mən heç olmasa bir 5-6 dərs keçməlidir ki, həmin müdavimin əzab keç olub olmadığını bilək. Bu da onun əlamət yox, keyfiyyət göstəricisi sayılır. Hansı variantda sinonim sözlər verilib? Cavabımız olacaq C variantı. Yanlış, yalan sinonim olmaz. Yanlış sifət, yalan isimdir. Sevinç, şad. Deməli, bunlar da olmaz. Çünki şad sifət, sevinç isimdir. Savad isimdir, bilikli sifət olmaz. Qəşəng sifətdir. Gözəllik isim, bu da olmaz. Cavab C. Naxoş, xəstə, hər ikisi sifətdir. Ümumiyyətlə, sinonimi tapmaq üçün birinci nitq səsinə baxıb, daha sonra mənaya baxmalısınız. Kökü feil yarandığı nitq səsi isim olan mücərrəd ismi seçməli. Cavabımız B variantı. Yağmurdakı isim deyil. Qaldırtmaq isim deyil. Dözümsüzlüyün kökü dözməkdir. Amma yarandığı sifətdir. Bizə deyir ki, yarandığı isim olsun. Üzgünlüyün yarandığı üzgündür. Yəni, dözümsüzlük və üzgünlük isimləri sifətdən yaranıb. Ona görə cavab B variantı. Nə üçün məntiq sözünə saitlə başlayan şəkli çağırtıranda q səsi q-ya keçmir? Çünki alınmadır. Ümumiyyətlə, sonu q-la bitən alınma sözlərdə Qığı əvəzlənməsi baş verməz. Uçuqdan sonra sökül gəlib, yəni samit gəlibsə, uçuq yox, uçuq formasında tələffüz olunur və variant A variantı. Samitlərdən biri cingiltili, digəri kardı. Xeyr, samitlərdən hər ikisi kardı. Hansı cümlədə məcazi mənada işlənmiş söz var? Əlbəttə, variant olacaq C variantı. Gözlərimiz heç vaxt it ola bilməz. Amma qutu ağır ola bilər, çörək isti ola bilər, dəsmal quru ola bilər, çay şirin ola bilər. Nəzakət sözünün leksik təhlilindəki doğru fikri. Bu formada təhlil edirəm və cavabımız olacaq D variantı. Aha. Çünki nəzakətin başqa bir məcazi mənası yoxdur. Düzgünlük ismi hansı nitq səsinə yaranıb? Kök şəkilçiyə ayırırıq və yarandığı nitq səsini tapmaq üçün ən son leksik şəkilçini silirik. Deməli, düzgünlük ismi düzgün sifətindən yaranmışdır. Belə, əziz müdavimlər, sertifikasiya aid olan sual tipləri olsa belə, həm də sertifikasiya hazırlaşan müəllimlərimiz, müdavimlərimiz bu sınaqdan, izahlardan yararlana bilərlər. İzahlarımız faydalı olduysa bəyənib, kanala abunə olmağı unutmayın. Sağ olun, növbəti dərslərdə görüşmək ümidi ilə. Salam əzləyicilər, hər birinizi xoş gördük. Mən Orcova Gülər, FES Tədris Mərkəzinin riyaziyyat müəllimiyəm. Bugün sizinlə birlikdə təqdim etdiyimiz ödənişsiz sınağın izahına baxırıq. Xatırlatmaq istəyirəm ki, əgər siz də bizim bu cür ödənişsiz sınaqlarımızdan faydalanmaq istəyirsinizsə, ekranda gördüyünüz 055-527-25-99 menecer nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Həmçinin bizi Instagram səhifəmizdən də izləyə bilərsiniz. Instagram səhifəmizin adı MIG, altdan xət, FES-dir. Bir daha təkrar edirəm, MIG, altdan xət, FES-dir. İndi isə başlayaq suallarımızın izahına.
Birinci sual. Ən böyük 3 rəqəmli ədədin 9-da 5 hissəsi rəqəmləri eyni olan ən kiçik 3 rəqəmli ədəddən neçə dəfə böyükdür? Əvvəlcə fikirləşək. Ən böyük 3 rəqəmli ədədimiz hansıdır? Təbii ki, bu ədədimiz 999-dur. Deyir, bu ədədin 9-da 5 hissəsi. Baxın, ədədin hissəsini tapmalıyam. Qaydamız necədir? Ədədin hissəsini tapan zaman bu ədəd məxrəcdəki ədədə bölünür, surətdəkinə vurulur. 999-u 9-a böləndə edir 111, 111-i də 5-ə vuranda cavab 555 alınmış olur. Baxın, deyir bu ədəd, indi ardını oxuyuram, rəqəmləri eyni olan ən kiçik 3 rəqəmli ədəddən. 3 rəqəmli ədədlər içərisində rəqəmləri eyni olan, həmçinin kiçik olan ədəd hansıdır? Təbii ki, 111-dir. Deyir, bu 555, 111-dən neçə dəfə böyükdür? Bunun üçün nə etmək lazımdır? 555-i 111-ə bölməliyik. Düzgün cavab 5 dəfə, deməli, böyük olmuş olacaq. Yəni, testimizin doğru variantı olur C bəndi. Keçək növbəti suala. İkinci sual. Düzbucaqlının eni uzunluğunun 4-də 1-indən 10 cm böyükdür. Düzbucaqlının perimetri 200 cm olarsa, onun sahəsini tapın. Təsəvvür edək ki, belə bir düzbucaqlımız var. Bu düzbucaqlının, baxın, nə enini bilirik, nə də uzunluğunu bilirik, doğrudurmu? Amma bir şey, yəni bilirik ki, eni uzunluğunun 4-də 1-indən, yəni 4-də 1 hissəsindən 10 cm böyükdür. Ona görə mən deyirəm ki, gəlin biz bu düzbucaqın uzunluğuna 4x deyək. Niyə görə birbaşa x deyil də 4x-dən başladım? Çünki, baxın, bu 4x-ın 4-də 1 hissəsini tapmaq, yəni 4-də bölüb 1-ə vurmaq daha rahatdır. Qoy tam alınsın. 4x-i 4-də böləndə olur x, x-i də 1-ə vuranda, baxın, yenə x alınmış olur. Yəni, 4-də 1 hissəsi 4x-in oldu x. 10 cm böyük deyəndə nə etməliyik? Tapırıq ki, bu düzbucaqının eni x üstə gəlsin 10 cm-ə bərabərdir. Və bizə deyir ki, bu düzbucaqının perimetri 200 cm olarsa, düzbucaqının perimetri düsturu necə hesablanır? Perimetri bərabərdir 2 vurulsun eni ilə uzunluğunun cəmi. Gətirib tətbiq edirəm. 2 vurulsun. En neçədir? X üstə gəl 10. Uzunluq neçədir? 4x. Bərabər olmalıdır. Perimetr, yəni 200 cm. Biraz sadələşdirək. 2 vurulsun. X üstə gəl 4x edir. 5x üstə gəl 10 bərabərdir 200-ə. Buradan 5x üstə gəl 10 bərabərdir. 200-ü böləndə 2-yə olur 100. 5x bərabərdir. 100-dən çıxarıq 10, yəni bu 10-u edər 90. X də bərabərdir 90-ı bölərik 5-ə, alınar 18. X-in 18 olduğunu tapdıq, düzdürmü? Amma gəlin biz bu düzbucaqının enini və uzunluğunu tapaq. Onun üçün qalxırıq yuxarı. Düzbucaqlının eni x üstə gəl 10-dur. İndi fikir verin, biz x-in 18 olduğunu tapmışıq. 18-in üstünə 10 gələndə edir 28. Tapdıq ki, düzbucaqlının eni 28 cm-dir. Bəs 4x-i necə hesablayarıq? Yenə x-in 18 olduğunu biliriksə, gətirib yerinə qoyarıq. 4 vurulsun 18, 72 cm-də bu düzbucaqlının uzunluğu olmuş oldu. Bizdən düzbucaqlının sahəsini tapmağımızı istəyir. Düzbucaqlının sahə düsturu necə idi? Onun enini sadəcə uzunluğuna vurmaq lazım idi. Deməli, burada da 72-ni nə etməliyəm? 28-ə vurmalıyam. Düzbucaqın eni uzunluğuna vurulur. Düzgün cavabımız 2016 kvadrat santimetr alınmış olur. Yəni, testimizin doğru variantı olur A bəndi. Keçək növbəti suala. Üçüncü sual. 3 ardıcıl cüt natural ədədin cəmini 3-ə bölüb qismətə 18 əlavə etsək, 68 alınar. Bu ədədlərdən böyüyünü tapın. Gəlin bu formada qeyd edək. Birinci ədədimiz, ikinci ədədimiz və üçüncü ədədimiz. Deməli, bu sual ardıcıl ədədlər mövzusuna aid olan bir sual test nümunəsidir. 3 ardıcıl cüt natural ədəd dedikdə biz necə öyrənmişik? Ədədlərimizi bu formada işarə edirik. Birincinə deyirik x. İkinci olur x üstə gəl 2, növbəti olur x üstə gəl 4. Yəni, ardıcıl natural, ardıcıl cüt natural ədədlər 2-2 artır. Deyir, bu ədədlərin cəmini. Gəlin bunu cəmləyək. Baxın, hamısını toplasam x, x, x oldu 3x və 2 üstə gəl 4 oldu 6. Yəni, 3 ardıcıl cüt natural ədədin cəmi dedikdə, baxın, bu ifadəni nəzərdə tutur. Deyir, bunu 3-ə bölüb, gəlin yazaq, 3x üstə gəl 6.
bölünsün 3 və qismətə 18 əlavə etsək, yəni üzərinə 18 gəlsək, 68 alınlar. Yaxşı, gəlin bu tənliyi həll edək. Nə edirəm? 3x üstə gəl 6 bölünsün 3 olduğu kimi qalır. 68-dən 18-i çıxıram. Cavab edir 50. Daha sonra 3x üstə gəl 6 bərabərdir. 50-ni 3-ə vurmalıyam. Edir 150. 3x bərabərdir. 150-dən 6-nı çıxmalıyam. Olur 144. Və buradan x-i necə taparam? 144-ü bölərəm 3-ə. 144-ü 3-ə böləndə düzgün cavab 48 alınmış olur. Baxın, mən x bərabərdir 48 tapdım. Yəni, bu ədədlərdən kiçiyini tapmış oldum. Amma bizdən nəyi istəyir? Bu ədədlərdən böyüyünü tapın, deyir. Ona görə gətirib bu hissədə, baxın, ən böyük ədədi tapmaq istəyirəmsə, burada yerinə qoyuram. 48 üstə gəl 4. Deməli, düzgün cavab 52 ədədi alınmış olacaq. Testimizin doğru variantı olur A bəndi. Keçək növbəti suala. Dördüncü sual. 8 qələmin qiyməti 96 qəpikdir. 12 belə qələmin qiymətini tapın. Bu tip testləri siz tənasüb yolla həll edə bilərsiniz. Necə? Baxın, 8 qələmin qiyməti 96 qəpikdir. Qarşısına yazırıq 96 qəpik. Və 12 belə qələmin qiyməti neçə olar? Yazaq 12 qələm, bilmirik, x qəpik. Baxın, eyni kəmiyyətlər bir-birinin altında yazılmalıdır. Qələm, qələm, bu tərəfdə də miqdar, qəpik, qəpik. Daha sonra nə edirik? Çarpaz vurma üsulu. Baxın, bu 8 x-a vurulur çarpaz şəkildə, yəni x formasında 8x, 12 də nəyə vurulmalıdır? 96-ya vurulmalıdır. Deməli, buradan 8x bərabərdir. 12-ni 96-ya vuranda 1152 qəpik alınır. Onda buradan x-i necə taparıq? 1152-ni 8-ə bölməliyəm. Burada da cavab 144 qəpik alınır. Baxın, 144 qəpik. Bəs bu variantlarda bizə necə verilib? B bəndinə fikir verin. 1 manat 44 qəpik şəklində düzgün cavab bizə verilib. Deməli, testimizin doğru variantı olur B bəndi. Keçək növbəti suala. 5-ci sual. Ana ilə qızının yaşlarının fərqi 29-dur. Ananın yaşı qızının yaşına bölünərsə, qismətdə 3, yəni bunu atamam qismətdə 3, qalıqda isə 3 alınır. Qızın neçə yaşı var? Yaxşı. Baxın, ana ilə qızının yaşlarının fərqi 29 o deməkdir ki, ana qızından 24 yaş, 29 yaş böyükdür. Çünki biz yaş məsələlərinə aid olan mövzu izahlarımızda hər zaman bildirmişik ki, insanlar arasındakı yaş fərqi birinin digərindən neçə yaş böyük olduğunu göstərir. Deməli, ana qızından 29 yaş böyükdür. Qızının yaşını bilmirik, x ilə işarə edirəm. Ananın yaşı isə olur x üstə gəl 29. Və sonra nə deyirsə, gəlin birə-bir yerinə yetirək. Ananın yaşını qızının yaşına bölünərsə, x üstə gəl 29-u bölsək qızın yaşına x-a, natamam qismətdə 3 alınar, qalıqda da 3 alınmış olar. İndi bundan sonrası artıq qalıqı bölmənin qızıl qaydasına əsasəndir. Necədir? Qalıqı bölmədə deyirik ki, bölünəni tapmağı üçün, baxın, x üstə gəl 29, burada bölünənin yerində dayanır. Nə etməliyəm? Natamam qisməti vurmalıyam bölənə, yəni 3 vurulur x-a, üzərinə də bu qalıq gəlinməlidir. Olur 3. İndi tənlik qaydasından həll edək. Ədədləri bir tərəfə yığıram, x-ları bir tərəfə. Olur 3x minus x. Buradan 26 bərabərdir. 3x-dan x-ı çıxanda edir 2x. X də bərabərdir 26-nı 2-yə böləndə düzgün cavab 13 alınmış olacaq. Baxın, biz kimin yaşını tapdıq? X bərabərdir 13, yəni elə qızın yaşını tapmış olduq. Testdə də bizdən qızın yaşı soruşur. Testimizin doğru variantı olur C bəndi. Keçək növbəti suala. 6-cı sual. Aşağıdakı ədədlərdən ən kiçiyi hansıdır? Baxın, biz bilirik ki, ədədlərin müqayisəsi zamanı, yəni hər bir mərtəbədə duran rəqəmə diqqət etməliyik. Fikir verin burada A bəndinə. A bəndində, yəni hər biri 8 ilə başlayır, o doğrudur. A bəndində ikinci yerdə rəqəmdə 8 dayanıb. B bəndində ikinci yerdə yenə rəqəmdə 8 dayanır və Y bəndində ikinci yerdə rəqəmdə 8 dayanır. Bunlar böyük ola bilməz. Çünki C və D bəndlərinə diqqətlə baxsaq, ikinci yerdə 0 dayananlar var. Fikir verin, yəni bunlar daha kiçik olmuş olacaq. Ona görə A, B, Y bəndlərinin heç biri bizim cavabımız deyil. Qaldıq iki variantın arasında C bəndini köçürürəm. 808.080. Biri də var. 808.000. Deməli 8.
İndi baxın, bu 80-dir, amma bu sonu 8 ilə bitir. Mənə də ən kiçiyi lazım olduğu üçün, deməli C variantı bizim doğru cavabımız deyil. 6-cı testdə testimizin doğru cavabı olur D bəndi. Keçək növbəti suala. 7-ci sual. 2 çəndə 525 litr su var idi. Birinci çəndən 29 litr su götürüldü, ikinciyə isə 35 litr su əlavə olundu. Bundan sonra birinci çəndə ikincidən 19 litr çox su oldu. Əvvəlcə birinci çəndən nə qədər su var idi? Baxın, gəlin diqqətlə baxaq. 2 çənimiz var. Buraya yazaq birinci çən. Burada yazaq ikinci çən. 2 çəndə ikisində bir yerdə fikir verin cəmi 525 litr su var. Yəni bu cəmidir. Onda mən hər bir çəndə ayrı-ayrı oqda neçə litr olduğunu bilmirəm. Deyirəm ki, gəlin birinci çəndə olan suyu x litr ilə işarə edək. Onda ikinci çəndə, baxın, 525 minus x qədər su olmuş olacaq. Bunu necə düşünə bilərsiniz? Sanki iki ədədin cəmi 525-dir. Birinci ədədi x ilə işarə edirəmsə, ikinci ədədi 525 minus x olmuş olacaq. Birinci çəndən 29 litr su götürüldü. Yaxşı, minus 29 yazıram. İkinci çəndə isə 35 litr su əlavə olundu. Yaxşı, 35 litr su əlavə olundu. Görək çəndəki su miqdarı nə qədər oldu? X idi. 29-unu götürdülərsə, burada oldu x minus 29 litr qədər su. İkinci çənə də 35 litr su əlavə olundusa, baxın, 525 ədəddir, 35 ədəddir. Bunları toplaya bilərsiniz. 525 üstə gəl 35 olur 560 minus x öz yerində qalır. Yəni ikinci çəndə 525 minus x qədər su olmuş oldu. Və sonra bizə deyir ki, bundan sonra birinci çəndə ikincidən 19 litr çox su oldu. Baxın, burada olan suyun miqdarı çoxdur, burada olan suyun miqdarı azdır. Bir dəqiqə az yazaq bura. Burada olan suyun miqdarı isə azdır. Biz də hər zaman öyrənmişik ki, riyaziyyatda əsas qaydalarımızdan biri, əsas tərəf, əsas az olan tərəf hansıdırsa, biz həmin tərəfi artırmalıyıq ki, gəlib çox olan tərəfə bərabər olmuş olsun. Hələ də yəni bu qaydanı bilməyənlər, özü üçün qeyd etməyənlər varsa, mütləq şəkildə qeyd etsinlər. Və bu formada tənliyə davam edirik. Olur x minus 29 bərabərdir. 560 üstə gəl 19, olur 579 minus x. İndi bu x qalır, digər x keçir yanına, olur üstə gəl. Bu tərəfdə 579 qalır, 29 keçir bu tərəfə, olur üstə gəl 29. Buradan 2x bərabərdir, 579 üstə gəl 29, 608 və deyirəm onda x nəyə bərabərdir? 608-i bölürəm 2-yə, düzgün cavab 304 alınmış olur. X bərabərdir 304 tapdım. Nəyi tapmış oldum? Fikir verin. Birinci çəndə əvvəlcə nə qədər su var idi? 304 litr su var idi. Yəni testimizin doğru variantı olur A bəndi. Keçək növbəti suala. 8-ci sual. Bölünən 1592, natamam qismət 46, qalıq isə 28 olarsa böləni tapın. Gəlin qeyd edək. 1592 bölünəndir. Böləni bilmirəm neçədir? Deyirəm x olsun. Natamam qismət 46-dır, qalıq isə 28-dir. Baxın, yenə əsas hansı qaydadan istifadə edəcəyim? Baxmayın ki, burada böləni soruşur bizdən. Yəni bu tip misallarda da, bu tip testlərdə də bundan əvvəl dediyim qızıl qaydanı işlədə bilərsiniz. Baxın, bölünəni tapmaq üçün, yəni 1592 bərabərdir. Natamam qismət vurulur bölənə 46 vurulsun x, üzərinə isə qalıq gəlinir. Yəni 28. Tənlik qaydasından həll edək. 1592-dən burada çıxmalıyam 28-i. Deməli, 46x bərabərdir. Olur 1564-də. Buradan da deyirəm, x nəyə bərabərdir? 1564-ü bölməliyəm 46-yı. Düzgün cavab 34 alınmış olacaq. Yəni, testimizin doğru variantı olur Y bəndi. Keçək növbəti suala, 9-cu sual. 9-cu sualda bizə deyir ki, bir taxtanı 4 hissəyə ayırmaq üçün 12 dəqiqə vaxt lazımdır.
Bu taxtanı 16 hissəyə ayırmaq üçün nə qədər vaxt lazımdır? Biz taxta kəsim, yəni dərsində bu mövzuda öyrənmişik ki, baxın, bu ayrılan ki, bu dəqiqə var, gedən vaxt ki var, bu hissə sayına heç vaxt gedmir, yalnız kəsim sayına gedir. Baxın, kəsim sayına ayrılan vaxt dəqiqə ilə hesablanır. Ona görə nə edirik? 4 hissəyə ayırmaq üçün 4 hissə 3 kəsim deməkdir. Hissə sayı kəsim sayından hər zaman bir vahid çox olur. 3 kəsimə 12 dəqiqə vaxt ayrılıbsa, deyirəm, yaxşı, bu taxtanı 16 hissəyə ayırmaq üçün, yenə baxın, 16 hissə neçə kəsim deməkdir? 15 kəsim deməkdir. 15 kəsimə nə qədər vaxtı gedər? Bilmirəm, x dəqiqə vaxtı getmiş olacaq. Yenə çarpaz vurma qaydasından istifadə edirəm. 3 vurulur x-a. 3x bərabərdir. 15 vurulur 12-yə. Buradan 3x bərabərdir. 15-i 12-yə vuranda 180. X də bərabərdir 180-i 3-ə böləndə 60 dəqiqə alınmış olur. İndi variantlarda 60 cavabını görmürük. Çünki 60 dəqiqə, baxın, 1 saat deməkdir. Onda 9-cu deməli testdə doğru cavabımız C variantı alınmış olacaq. Testimizin düzgün cavabı olur C. Keçək növbəti suala. 10-cu sualda. 10-cu sualda bizə deyilir ki, eyni məsafədən basdırılmış 10 dirək arasındakı məsafə 90 metr olarsa, 5 dirək arasındakı məsafəni tapın. Deməli, bu bizdə ağac aralıq mövzusuna aid olan bir test nümunəsidir. 10 dirək arası deyir. 10 dirəyin neçə arası var? Bir vahid az. Baxın, 9 arası olmuş olur. Deyir, bu 9 ara ümumilikdə məsafə 90 metrə bərabərdir. Yaxşı, yazdıq bunu belə. Bəs deyir, 5 dirək arasındakı məsafə nə qədər olar? 5 dirəyin neçə arası olmuş olur? Bir vahid az. 4 arası olmuş olur. Bu 4 ara neçə metrdir? Bilmirəm, deyirəm ki, x metrə bərabərdir. Yenə hansı qaydan istifadə edəcəm? Çarpaz vurma qaydasından. 9 vurulur x-ə olur 9x bərabərdir. 4 vurulur 90-a olur 360. Və buradan da x nəyə bərabərdir? 360-ı bölərəm 9-a. Deməli, düzgün cavab 40 metr alınmış olacaq. 10-cu sualda da testimizin doğru cavabı olur C bəndi. Keçək növbəti suala. 11-ci sual. Çevrilmələr mövzusuna aid olan belə bir sualdır. 5 kilometr 104 metr bölünsün 4, çıxılsın 17 vurulsun 36 metr. Neçə metrə bərabərdir? Əvvəlcə nə edirəm? 5 kilometr 104 metri gəlin çevirək metrə. Biz bilirik ki, 1 kilometrimiz 1000 metrdir. Baxın, bu oldu 5000 metr. Və üzərinə də bu 104 metri gələndə olur 5104 metr. Sonra nə etməliyəm? 5104 metri bölməliyəm 4-ə. Bunun üçün 5104-ü bölürük 4-ə. Bu edir 1276 metr. Baxın, bu hissənin cavabını tapdıq. Bu bir. İndi keçirəm digərinə. 17 vurulmalıdır 36-ya. 17-ni 17-ni 36 metrə vuranda düzgün cavab 612 metr alınmış olur. Bu da oldu ikincinin cavabı. Və bizdən nə istəyir? Bunları bir-birindən çıxmalıyıq. Mən də birinci tapdığım cavabdan, yəni 1276 metrdən sonda 612 metri çıxmalıyım. Buradan da testimizin doğru cavabı 664 metr alınmış olacaq. Yəni düzgün variant olur Y bəndi. Keçək növbəti suala, 12-ci sual. 12-ci sualda bizə deyir ki, deməli, sinifdə 20 şagird var, onların hamısı dərnəklərə gedir. 14-ü riyaziyyat, 12-si isə ana dili dərnəyinə gedir. Neçə nəfər hər iki dərnəyə gedir? Gəlin, ümumilikdə bu dərnəklərdə neçə nəfər şagird iştirak edir? Bunu tapaq. 14 nəfər riyaziyyat dərnəyinə gedir. Üstəgəl 12 nəfər Azərbaycan ana dil dərnəyinə gedir. Ümumilikdə 26 nəfər şagird dərnəklərdə iştirak edir. Axı şagirdlərin sayı 20 nəfər idi. Necə oldu ki 26 nəfər alındı? Deməli, burada ümumi şagirdlərin sayından, daha doğrusu bu dərnəklərə gedən şagirdlərin sayından ümumi şagirdləri çıxmalıyıq ki, baxın, bu yerdə qalan 6 nəfər şagird ki var, artıq bu 6 nəfər şagird hər iki dərnəyə getmiş olur. Yəni, hər iki dərnəkdə iştirak edir. Bu da testimizin doğru variantı olur C bəndi. Keçək növbəti suala, 13-cü sual. 13-cü sualda bizə deyilir ki,
aralarındakı məsafə 21 km olan iki məntəqədən eyni zamanda və eyni istiqamətdə iki piyada yola çıxdı və 3 saat sonra birinci piyada ikinci piyadaya çatdı. Birinci piyadanın sürəti 8 km saat olarsa, ikinci piyadanın sürətini tapın. Gəlin təsəvvür edək ki, bunlar A və B məntəqələrindən, baxın, aralarındakı məsafə 21 km olan A və B məntəqələrindən eyni zamanda, eyni istiqamətdə hərəkətə başlayır. Yəni, biri A-dan başlayır, biri də B-dən başlayır hərəkətə. Gəlin burada birinci avtomobilin sürəti deyək, bu da olsun ikinci avtomobil. Deməli, birinci avtomobil B-dən hərəkət edir, ikinci avtomobil A-dan hərəkət edir. Aralarındakı məsafə 21 km-dir. 3 saatdan sonra birincisi ikincisiyə gəlib çatır. Gəlin belə edək. Aha, burada bir belə deyək də, cümlədə səhv olub. Burada ikinci piyada birinciyə gəlib çatmalıdır. Baxın, bu hissədə belə verilməlidir. İkinci piyada birinciyə gəlib çatır və 3 saatdan sonra onlar görüşürlər. Birinci piyadanın sürəti 8 km saat olarsa, İkinci piyadanın sürətini tapın. V2 bərabərdir. Sualı. İndi tətbiq edirəm. Eyni istiqamətli sürət məsələlərimizdə qaydamız necə idi? Baxın, sürəti çox olandan sürəti az olan çıxılırdı. Burada sürəti çox olan V2-dir. Niyə görə? Çünki bu V2 gəlib birinci piyadaya çatıb. Sürəti çox olan V2-dir. Çıxıram sürəti az olanı 8-i, vururam 3-ə. Baxın, 3 saat müddətində yol gedib gəlib görüşüb də bundan doğrudurmu? Və bərabər olur aralarındakı məsafə S, yəni 21 km. Buradan V2 minus 8 bərabərdir. 21-i 3-ə bölərəm, o var 7. Deyirəm, onda V2 nəyə bərabərdir? 7, üstə gəl 8, düzgün cavab 15 km böl saata bərabər olmuş olacaq. Tapdıq ki, ikinci piyadanın sürəti nə qədərdir? Düzgün cavab olur 15 km böl saat. Keçək növbəti suala. Baxırıq 14-cü testə. Deyir, hesablayın. Hesab əməllərinə aid olan belə bir misal test nümunəsidir. 43.236 üstə gəl 36.196 böl 4 minus 4527 çıxılsın 18. Biz bilirik ki, hesab əməllərində hər zaman, yəni birinci növbədə həll edilən vurma və bölmə əməlidir. Yəni, düzdür, burada vurma yoxdur. Ona görə nə edirəm? Bölmə əməli vasitəsindən başlayıram. 36.196 əvvəlcə bölünməlidir 4-ə. İndi bunu siz çox sərbəst şəkildə yəni kalkulyatorla da artıq hesablaya bilirsiniz. Düzgün cavabımız 9049 ədədi alınmış olur. Sonra başlayırıq əvvəldən sıra ilə getməyə. 43.236 ədədinin üzərinə gəlməliyəm bu bölmənin nəticəsini, yəni 9049 ədədini. Olur 52.285. Daha sonra yenə ardıcıl davam edirəm. 52.285 ədədindən çıxmalıyam 4527 ədədini. Cavab alınır 47.758 ədədi. Və nəhayət ən sonuncu 47.758 ədədindən də çıxmalıyam 18-i. Və nəhayət sonda düzgün cavab 47.740 alınmış olur. Yəni testimizin doğru variantı olur A bəndi. Aha, keçək növbəti suala. Deməli 15-ci sual. 15-ci sualda bizə deyilir. Meyvə ilə dolu qab 44 kg-dır. Meyvənin 1/3 hissəsini boşaltdıqdan sonra 34 kg qalarsa, boş qabın çəkisini tapın. Deməli, bu bizdə qab su məsələlərinə aid olan bir test nümunəsidir. Gəlin qeyd edək. Meyvə ilə dolu qab, baxın, qab, bir də meyvə. İkisinin bir yerdə çəkisi olur 44 kg. Amma meyvənin 1/3 hissəsini boşaltdıqdan sonra biz hər zaman demişik ki, bizə boş olan hissə yox, əksinə dolu olan hissə lazımdır. 1/3-ini boşaldırlarsa, deməli 1/3-i hələ də doludur. Ona görə yazıram qab, üstə gəl 1/3 meyvə bərabərdir 34 kg olmuş olur. Alırıq belə bir sistemə və deməli, tənqiqlər sistemi qaydasından həll edirik və çıxma üsulu ilə başlayırıq. Qabdan qamı çıxanda 0. İndi bu meyvədir, düzdürmü? Baxın, 1M çıxılsın 1/3 bərabərdir. 44-dən 34-ü çıxanda olur 10. Bu 1 tamı mən çevirib adi kəsir formasında 1/3 yazıram. Niyə görə belə edirəm? Çünki 1/3-ü çıxa bilim.
3-də 3-dən də 3-də 1-i çıxanda düzgün cavab olur. 3-də 2-m bərabərdir 10-a. Çarpaz şəkildə bu 10 3-ə vurulur. Yəni 2m bərabərdir 3 vurulsun 10 30, m də bərabərdir 15 kiloqram alınmış olur. Meyvəni tapdıq ki, meyvə 15 kiloqramdır. İndi gətirib bunu, baxın, birincidə yerinə qoyuram, fikir verin. Burada yerinə qoyub, daha sonra qabın da çəkisini tapıram. Qab üstə gəl 15 kiloqram bərabərdir 44 kiloqramdır. Buradan qabı necə taparıq? 44-dən 15-i çıxarım. 44-dən də 15-i çıxdıqda düzgün cavab 29 kiloqram alınmış olur. Yəni, boş qabın çəkisi olur 29 kiloqram. Testimizin doğru variantı olur Y bəndi. Keçək növbəti suala. 16-cı sual. 16-cı sualda, deməli, əvvəlcə yazılıb ki, D üstə gəl 15 bərabərdir 23-ə. Yazıram buradan. D üstə gəl 15 bərabərdir 23-ə. Baxın, biz buradan D-nin hansıdır, yəni neçəyə bərabər olduğunu taparıq. Necə? 23-dən 15 çıxmaqla. 23-dən də 15 çıxanda oldu 8. D-ni tapdıq ki, 8-dir. İndi keçirəm bu tərəfə yazıram. Yazırıb A üstə gəl 3 üstə gəl B. Bərabərdir 36-ya. İndi buradan A üstə gəl B cəmini tapa bilərikmi? Bəli, tapa bilərik. 36-dan 3-ü çıxaram, olar 33. Baxın, A-nın və ya B-nin ayrı-ayrılıqda neçə olduğunu bilmirəm. Sadəcə mən tapdım ki, 36-dan 3 çıxmaqla A ilə B ədədin cəmi olur 33. İndi bizdən nəyi istəyir? A üstə gəl B üstə gəl D cəmini istəyir. Mən A üstə gəl B-nin 33 olduğunu bilirəm. Yazıram 33 üstə gəl. Növbəti axı D var burada. D-nin də 8 olduğunu bilirəm. Və bu ikisini hesabladıqda artıq testimizin cavabını almış oluruq. 33 üstə gəl 8, düzgün cavab 41 alınmış olacaq. Yəni testimizin doğru variantı olur C bəndi. Aha, keçək növbəti suala 17-ci sual. 17-ci sualda bizə deyilir ki, 2 kombaynın 24 günə yerini yetirdiyi işi 8 kombayn neçə günə yerini yetirir? Yenə tənasüb quracam. Baxın, 2 kombayn bir işi yerinə yetirir 24 günə. Deyir, bəs yaxşı, bu işi 8 kombayn neçə gün yerinə yetirər? Bilmirəm, yazaq 8 kombayn x günə yerinə yetirər. İndi bu iş məsələlərində diqqətli olmaq lazımdır. Niyə görə? Çünki elə iş məsələləri var ki, düz mütənasib asılılıqla deyil, tərs mütənasib asılılıqla qurulur. Bəs bunu necə başa düşmək lazımdır? Baxın, 2 kombayn 24 günə görürsə, bəs onda 8 kombayn, yəni kombayn olan sayı artdı, yazıram bura çoxaldı. Əgər kombaynlar sayı çoxaldısa, bizim bu görəcəyimiz iş 24 gündən tez qurtarar, yoxsa gec qurtarar? Baxın, həmişə bu sualı özünüzə verin. Və artıq eşidirəm, deyirsiniz ki, tez qurtarar. Yəni, gün sayı azalmalıdır. Baxın, bir kəmiyyət çoxaldı, digəri azaldı. Bu nədir? Bir-birindən tərs mütənasib asılılıqdadır. Və tərs mütənasib asılılıqda da əsas qaydamız heç vaxt çarpaz şəkildə vurulmur. Necə vurulur? Qarşı-qarşıya vurulur. Yəni, bu 2 vurulmalıdır 24-də, bərabər olunmalıdır 8 vurulsun x-a. 2-ni 24-də vuranda 48 bərabərdir 8x-dırsa, x də bərabərdir 48-i 8-ə böləndə, deməli, düzgün cavab 6 alınmış olacaq. Neçə günə yerinə yetirər? 6 günə yerinə yetirmiş olacaq. Testimizin doğru variantı olur B bəndi. Keçək növbəti suala. 18-ci sual. Tərəfləri 7 cm, 4 mm, 6 cm, 5 mm və 5 cm, 2 mm olan üçbucağın perimetrini tapın. Baxın, üçbucağın hər üç tərəfinin uzunluğu bizə verilib, doğrudurmu? Onda perimetr tapmaq üçün bizim öhdəmizə sadəcə nə düşür? Bunları toplamaq. Mən də toplama qaydasını alt-alta toplayaraq yazacağım. 7 cm, 4 mm, üstə gəl. 6 cm, 5 mm. Bir də üstə gəl 5 cm və deməli 2 mm. Aha. Gəlin topluya. 4 üstə gəl 5, 9. 9 üstə gəl 2, olur 11 mm. 6 üstə gəl 7, 13. 13 üstə gəl 5, olur 18 cm. Belə bir cavabınız yoxdur. Çünki, diqqətlə baxın, bu 11 mm-in içərisində axı 10 mm var. Yəni 10 mm, bir də əlavə 1 mm var. Bu 10 mm-in özü 1 cm deməkdir. Yəni, biz bunu 1 cm burada saxlamayacaq. Nə edirəm? Digər tərəfə keçirdirəm. Yəni, 18 cm-in üzərinə əlavə edirəm.
18 santimetrin üstünde 1 santimetr gələndə olur 19 santimetr. Baxın, artıq bunu buradan götürmüsünüz. Yerdə nə qalıb? Sadəcə 1 millimetr qalmış olur. Deməli, bu testimizin doğru cavabı 19 santimetr 1 millimetr, yəni Y variantı alınmış olur. Keçək növbəti suala. 19-cu sual. Dovşan və toyuqların birlikdə 98 ayağı var. Dovşanların sayı 18 olarsa, toyuqların sayı nə qədərdir? Gəlin yadımıza salaq. Dovşanın 4 ayağı var. Toyuğun isə 2 ayağı var. Aha. Və nə deyir bizə? Dovşanların sayı 18-dir. Fikir verin, 18 dovşan var. Amma toyuqların sayını bilmirəm də doğrudurmu? Gəlin deyək ki, toyuqların sayı x-dir. Və ümumilikdə, yəni ikisinin bir yerdə neçə ayağı var? 98 ayağı var. İndi 18 dovşan varsa, hər birinin də 4 ayağı varsa, cəmi neçə ayaq eləyir? 4 vur 18, üstə gəl. X sayda toyuq varsa, hər birinin də 2 ayağı varsa, nə qədər ayaq eləyir? 2 vurulsun X, 2X qədər. Və cəmi bərabərdir 98 olmalıdır. İndi bundan sonrası isə adi tənliq qaydası ilə 4 vur 18, 72. Üstə gəl 2X bərabərdir 98-ə. Buradan 2x bərabərdir. 98-dən çıxmalıyam 72-ni. 26. X-də nəyə bərabərdir? 26 bölünsün 2. Düzgün cavab 13 alınmış oldu. Yəni bu həyətdə toyuqların sayı nə qədərdir? Düzgün cavab 13 olmuş olur. Yəni testimizin doğru variantı olur C bəndi. Keçək növbəti suala. 20-ci sual. Deməli 20-ci sualda deyilir. Düzbucağının perimetri 80 cm, uzunluğu isə enindən 6 cm böyük olarsa onun sahəsini tapın. Deməli, bu düzbucağının bir var uzunluğu, bir də var eni. Uzunluğu enindən 6 cm böyükdür. Baxın, mən eninin neçə cm olduğunu bilmirəm. Deyirəm ki, olsun x cm. İndi uzunluğu bundan 6 cm böyük olmalıdır axı. Deməli, x üstə gəl 6 cm-dir. Və perimetri 80-dir. Biz bundan bir, yəni bir neçə test öncə düzbucaqlının perimetri düstunu yadımıza saldıq. 2 vurulsun, en üstə gəl uzunluq. Baxın, həmin düsturu gətirib bura tətbiq edirəm. 2 vurulsun, eni x-dir, üstə gəl uzunluğu x üstə gəl 6-dir. Perimetri neçədir? 80-dir. Sadələşdirək, 2 vurulsun. 2x üstə gəl 6 bərabərdir 80-dirsə, 80-i burada 2-yə bölürəm. 2x üstə gəl 6 bərabərdir 80-i 2-yə böləndə 40. 2x bərabərdir 40-dan çıxıram 6-nı 34. Və sonda deyirəm x nəyə bərabərdir? 34 bölünsün 2, 17 cm bərabər olmuş olur. X-i tapdım. Nəyi tapmış oldum? Baxın, bu düzbucağının enini tapdım ki, 17 cm-dir. Bəs onda uzunluğu 6 cm böyük idi. 17 üstə gəl 6, oldu 23 cm. Bizdən bu düzbucağının sahəsini istəyirsə, 17-ni vurmalıyıq 23-ə, çünki düzbucağının sahəsini tapanda eni uzunluğuna vurulur. Buradan da düzgün cavabımız 391 kvadrat santimetr alınmış olacaq. Yəni testimizin doğru variantı olur A bəndi. Keçək növbəti suala. 21-ci sual. Deyir hesablayın. 240 kilogram bölünsün 400 gram. Üstə gəl 13 kilogram 470 gram. Əvvəlcə nə edirəm? 240 kilogramı çevirirəm qrama. Baxın, biz bilirik ki, 1 kilogramımız nədir? 1000 gramdır. Onda 240 kilogram neçə qram olmuş olacaq? 240-ı vururam 1000-ə. Olur. 240 min qram bölünsün 400 qram. Daha qramları yazmıram, çünki eyni vahidə çevirdim. Bu 2 sıfırı buradan silirəm, bu 2 sıfırı buradan silirəm. Qaldı 2400. 2400-də 4-ə böləndə olur 600. Yəni 600 qram. Daha sonra nə etməliyəm? 13 kilogram, 470 qram ilə bu 600 qramı toplamalıyam. Gəlin, alt-alta qaydasından istifadə edək. 13 kilogram, 470 qram, üstə gəl 600 qram. Baxın, 470 üstə gəl 600, eləyir 1070 qram. Və buradan da 13 kilogram olduğu kimi qalır. Amma belə bir cavabımız yoxdur. Niyə görə? Çünki bu 1070 qram ki var, bunun içərisində 1000 qram var.
fikir verin. Həmin 1000 qram da 1 kiloqram deməkdir. O 1 kiloqramı gəlirəm 13 kiloqramın üzərinə olur 14 kiloqram. İndi buradan 1000 qramı çıxartmışam axı. Sadəcə yerdə qalır 70 qram. 14 kiloqram 70 qram varmı? Var. Bəli, testimizin doğru cavabı olur Y variantı. Belə keçək növbəti suala. Növbəti sualımız, yəni 22-ci sual. Kater axar su məsələlərinə aid olan bir testi. Görək nə deyir bizə? Katerin durğun sudakı sürəti 35 km/saat. Çayın axma sürəti isə 11 km/saatdır. Kater 3 saat axın ilə və 7 saat axına qarşı hərəkət etmişdirsə, katerin getdiyi yolun uzunluğunu tapın. Gəlin qeyd edək. Katerin sürəti 35-dir. Çayın axma sürəti isə 11 km/saatdır. Kater axın ilə 3 saat gedib. Aha, axın ilə biz gedilən yolu necə tapırdıq? Yadımıza salaq. Axın ilə deyirsə, sürətlər toplanmalıdır. 35 üstə gəl 11. Neçə saat yolda olub? 3 saat yolda olub və 3-ə vurulmalıdır. 35 üstə gəl 11. 46. 46-nı 3-ə vuranda edir 138 km. Deməli, tapdıq ki, bu kater axın ilə 138 km yol gedib. Bəs axına qarşı gedilən yol tapanda isə əvvəlcə sürətlər bir-birindən çıxılmalıdır. Axına qarşı deyəndə sürətlər çıxılır. Və nəyə vurulur? 7-yə. Çünki 7 saat yolda olur. 35 çıxılsın 7. 24. 24-də 7-yə vuranda 168 km alınmış olur. Bəs yaxşı ümumilikdə bu katerin getdiyi yolun, yəni cəmi uzunluğu nə qədərdir? 138 km-nə də 168 km toplamalıyıq. Düzgün cavab bu 3-dür. 306 km alınmış olacaq. Yəni testimizin doğru variantı olur D bəndi. Keçək növbəti suala. 23-cü sual. 52126 ədədində yüzlüklər sinfinin vahidlərinin sayı ən böyük cüt rəqəmdən nə qədər azdır? Baxın, ədədi yazıram bura. 52126. Deyir, yüzlüklər sinfinin vahidlərinin sayı. Aha, burada yüzlüklər mərtəbəsinin, deməli, yüzlüklər mərtəbəsinin vahidlərinin sayı nə qədərdir soruşur? Gəlin, mərtəbəni tapaq. Təklik, onluq, yüzlük. Fikir verin, yüzlük mərtəbəsində neçə vahid bir rəqəm, yəni bir dənə yüzlük var burada. Vahidlərinin sayı oldu 1, bunu tapdıq. Bir də bizə deyir ki, bu, yəni bu 1 ən böyük cüt rəqəmdən, baxın söhbət rəqəmdən gedir. Biz bilirik ki, rəqəmlərimiz 0-da başlayır, 9-da bitir. Doğrudurmu? Bəs ən böyük rəqəm hansıdır? Cüt rəqəm 8-dir. Ən böyük cüt rəqəm 8-dir. Nə qədər azdır? Təbii ki, 8-dən də 1 çıxanda düzgün cavab 7 vahid az olmuş olur. Yəni testimizin doğru variantı olur A bəndi. Keçək növbəti suala. Deməli, növbəti sualımız 24-cü sual. 24-cü sualda bizə deyilir ki, 33276 ədədini minliklərə qədər yuvarlaqlaşdırdıqda bu ədəd necə dəyişir? Gəlin baxaq. 33276 ədədi. Hansı mərtəbə vahidinə qədər yuvarlaqlaşdırmalıyıq? Minliklərə qədər. Təklik, onluq, yüzlük, minlik. Mərtəbəni tapdıq, altından xətt çəkdik. Və yuvarlaqlaşdırma qaydamız belə idi. Altından xətt çəkdiyimiz rəqəmə deyil, özündən sonra gələnə baxmalıydıq. Özündən sonra gələn rəqəm hansıdır? 2-dir. Onda altından xətt çəkdiyimiz rəqəm olduğu kimi qalacaq. Baxın, 3 olaraq qalmış olur. Təbii ki, digərləri, yəni avtomatik özündən sonrakılar hamısı 0-a çevrilmiş olur. Deyir, ədəd necə dəyişir? Baxın, ədədimiz 33276 idi, oldu 33000. Artdı, yoxsa azaldı? Təbii ki, azaldı. Bəs neçə vahid azaldı? 33276-dan çıxarıq 33000-i. Düzgün cavab 276 vahid azalmış olacaq. Yəni, testimizin doğru variantı olur B bəndi. Keçək növbəti suala. 25-ci sual. Bir zəri atdıqda düşən xalın 4 olması hadisəsinin ehtimalını tapın. Baxın, biz bilirik ki, zər atılırsa, zərin neçə üzü var? 1, 2, 3, 4, 5, 6. Zərin 6 üzü var. Yəni, bir zər atılırsa, burada yazaq ehtimal bərabərdir. Məxrəcdə olmalıdır bütün halların, yəni bütün mümkün halların sayı.
Burada da bütün mümkün halların sayı 6 dənədir. Çünki 6 üzün hər biri düşə bilər. Baxın, yazdıq 6. Bəs yaxşı, bu yəni yuxarıda nə yazılmalıdır? Yuxarıda da əlverişli halların sayı, yəni mümkün ola biləcək, yalnız əlverişli halların sayı yazılır. Bizdən halın 4 düşməsini istəyir. İndi fikir verin, bu 6 halın içərisində neçə dənə 4 var? 1 dənə 4 var da, düzdürmü? Yəni bircə dənə 4 düşə bilər. Onda əlverişli halların sayı olur bir dənə. Bura 4 yazmayın. Yəni 4 halını götürüb surətə yazmırıq. Düsturda yəni qaydamız belədir ki, surətdə yalnız ola biləcək əlverişli hal yazılır. Bu da bir dənə mümkün əlverişli hal var ki, 4-dür yalnız. Ona görə 6-da 1. Bu, yəni testin ehtimalın cavabı olmuş olur. Burada testimizin doğru variantı olur Y bəndi. Nəhayət, bu da bizim sınavımızın sonuncu sualıydı. Bir daha xatırlatmaq istəyirəm ki, əgər sizlər də bu cür ödənişsiz sınaqlardan faydalanmaq istəyirsinizsə, ekranda gördüyünüz 055 527 25 99 menecer nömrəsini yazaraq qeydiyyatdan keçə bilərsiniz. Həmçinin bizi Instagram səhifəmizdən də izləyə bilərsiniz. Instagram səhifəmizin adı MIG, altdan xət FESTIR. Bir daha təkrar edirəm, MIG, altdan xət FESTIR. Videonu bəyənmək və kanalımıza abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər. Salam, hörmətli FES izləyiciləri, hər birinizi xoş gördük. Mən FES Tədris Mərkəzinin kurikulum təlimçisi Hikmət Müsalım. Bugünkü videomuzda sizinlə paylaşdığımız sertifikasiya sınavının suallarına izah verəcəm. Lakin ilk öncə sizə kursumuz haqqında qısa bir məlumat verəyim. Əgər siz də FES Tədris Mərkəzinin dərslərinə qoşulmaq istəyirsinizsə, o zaman ekranda gördüyünüz 055 527 25 99 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. İndi isə keçid alırıq testlərimizin izahına. Müəllim şagirdlərə əsəri oxuduqdan sonra mətn üzrə plan qurmağı tapşırıq verir. Burada şagird bilin hansı növündən istifadə etməlidir. Diqqətlə baxırıq tapşırığımıza, mətn üzrə plan qurmaq. Plan qurmaq bilin yalnız prosedural bir növünə aid ola bilər. Çünki burada məsələn özümüzlə bağlı bir bilik yoxdur ki, metakognitiv götürək, daha sonra termin haqqında deyil, dəqiq bir məlumat deyil və yaxud əlaqəli bir şey deyil ki, biz bunu konseptual bilik götürək. Plan qurursa, deməli yolunu, üsulunu bilməlidir. İkinci sualımızda, şagird mətnin sonunda mətnin ideyasını, əsas fikrini bir neçə sözlə qısa, lakonik şəkildə ifadə edir. Əvvəlcə məzmunla bağlı bir isim, sonra həmin ismi təyin edən iki sifət, daha sonra ismə uyğun üç feil, mətnin ideyasını dörd sözdən ibarət olan birləşmə ilə ifadə edir, sonda mətnin əsas fikrini yenidən bir ismi ilə ifadə edir. Söhbət hansı iş üsulundan gedir? Əvvəlcə bilirik ki, lakonik sözü, yəni fikrin lakonik şəkildə ifadəsi bacarığı o qədər iş üsulundan sadəcə ikisində var. Bir sink vein iş üsulunda və bir də klasterdə var. İndi biz təxmini bildik ki, söhbət sink veindən gedir və baxırıq ki, əsərlə bağlı bir isim, sonra ona uyğun iki sifət, üç veil, dörd söz və sonda yenə bir isim. Beşlik deməkdir. Elə sink veinin də mənası beşlik deməkdir. Uyğunluq hansı variantda pozulmuşdur? Sərbəst təhsil alma formasıdır, düzdür. Texniki peşə təhsili, təhsilin səviyyəsidir, düzdür. Yəni, peşə təhsilinin bir səviyyəsidir. Formal təhsil, təhsilin formasıdır. Metodistlər də təhsil prosesinin iştirakçısıdır, düzdür. Amma B bəndində problem var. Çünki ümumi orta təhsil, ümumi təhsil pilləsinin bir səviyyəsidir. Həm də icbari olandır. Təhsil pilləsi deyil, səviyyə olmalıydı burada. Dördüncü sualımız, məzmun xətti haqqında deyilənlərdən biri yanlışdır. Hər bir müəllim öz fəaliyyətini məzmun xətləri ilə qurmalıdır ki, ümumi təlim nəticələrini, məzmun xətləri üzrə təlim nəticələrini və siniflər üzrə təlim nəticələrini reallaşdıra bilsin. Düzdür? Yəni, həmin o təlim nəticələrini reallaşdırmaq üçün məzmun xətti bizə istiqamət verəcək. Məzmun xətti eyni fən daxilində heç vaxt dəyişmir, düzdür. Çünki həmin məzmun xətti elə həmin fənnin əsas məzmununu göstərir bizə. O, əlbəttə ki, dəyişməz. Məsələn, Azərbaycan dilində biz 1-ci sinifdə də oxuyub yazmağı öyrənirik, 11-ci sinifə qədər də bu belə davam edir. C bəndi, bütün fənlərin məzmun xətti eynidir. Səhv olan variant budur. Çünki hər bir fənnin məzmun xətti müxtəlifdir, məlumlar, ayrı-ayrı. Hərəsinin özünə məxsus məzmun xəttləri var.
Sadəcə burada diqqətli olmaq lazımdır. Bax, B bəndi ilə C bəndini eyni ideya kimi götürənlər var. B bəndində deyir ki, eyni fən daxilində dəyişmir. Amma C bəndində deyir ki, fənlərin məzmun xətti eynidir. Bu, dəyişmir demək deyil. Demək istəyir ki, bütün fənlərdə eynidir. Amma belə deyil, hər bir fənnin öz məzmunu olduğuna görə ayrıca da məzmun xəttləri olacaq. Məzmun xətti hər fənnin şagirddə formalaşdıra biləcəyi bacarıqlar üzrə müəyyənləşir, düzdür. Yəni, biz həmin fəndi, söhbət hər hansısa bir fəndən gedir, onun məzmun xətlərində həmin fəndin formalaşdırdığı bacarıqları görür. Məsələn, Azərbaycan dilində oxu, yazı var. Deməli, bu fən şagirddə oxu, yazı bacarıqları formalaşdırır. Minimum 3, maksimum 5 məzmun xətti var. Bu da düzdür. Bir çox fənlərdə elə 4-dür. Yəni, 3-dən az, 5-dən də çox məzmun xətti görülməyəcək. C bəndi doğru cavabımız oldu. 5-ci sual. Müəllim sinif rəhbəri olduğu sinifin şagirdlərini məktəbin nizam-intizam qaydalarını pozduğuna görə sərt şəkildə kobud ifadələrlə təhqir edir. Bu situasiyada müəllim etik davranış qaydalarından hansını pozmuş olur? Məmlər, söhbət kobud ifadələrdən, müəllimə yaraşmayan sözlərdən gedəndə çox adam bir neçə variant arasında qalır. Məsələn, hətta ictimai etimad düşünənlər var, loyallıq götürənlər var, mədəni davranış götürənlər də var. Bax, biz görürük ki, məsələ sırf şagirdlərlə ünsiyyətimdən gedib. Yəni, mən onlara qarşı kobud davranmışam da, ona görə mədəni davranış götürmək lazımdır. Yəni, bu nə vaxt məsələ böyüyəcək, o zaman ictimai etimad, loyallıq götürmək olar. Yəni, sırf şagirdlərə qarşı, həmkarlara qarşı, rəhbərə qarşı kobud ifadə ilə işlətmək mədəni davranışı pozar. Digər variantlara ümumiyyətlə baxmağa ehtiyac yoxdur. 6. Da parta yoldaşınız ilə birlikdə göstərişə əsasən əlfəcin hazırlayın. Tapşırıq psixomotor taksonomiyanın hansı mərhələsinə uyğundur? Məmlər, normalda desək ki, əlfəcin hazırlayan, bu artikulyasiya mərhələsi olar da. Amma cümləni tam oxumaq lazımdır da. Bu necə hazırlayıb əlfəcini? Yəni, nə düzəltdiyimizin önəmi yoxdur. Onu necə düzəltdiyimizin önəmi var burada? Göstərişə əsasən. Göstərişə əsasən o deməkdir ki, təlimata, kiminsə təlimatı ilə, kiminsə göstərişi ilə. Ona görə cavab nə olmalıdır? Manipulyasiya mərhələsi. Yəni, bir çox adam da göstəriş sözünü görəndə imitasiya götürür. Yəni, burada göstərmir axı, özünü yerinə yetirmir. Şagird baxıb onu təkrarlamır, sadəcə göstərişlə eləyir. Əgər bəli, kiminsə əlinə baxıb hazırlasaydı, o zaman imitasiya mərhələsi də götürmək olardı. 7. Də müəllim şagirdə qoşmanın cümlədə sözə qoşularaq cümlə üzvü olmasını göstərən bir cümlə yazmasını tapşırır. Bu tapşırıq idraki sahənin hansı mərhələsinə uyğundur? Müəllim, əgər bu şagird anlayır ki, qoşmanın cümlədə sözə qoşularaq cümlə üzvü olmasına, bunu anlayırsa, bunu cümlədə tətbiq edir də, ona görə B bəndi olacaq tətbiq etmə mərhələsi. Cümlə yazacaq, yəni tətbiq edəcək. Feillərlə də bunu rahat tapmaq olardı. 8-də nitqində olan qüsuru tez-tez səsləndirib utandırdıqları şagird ağlayaraq, bundan sonra məktəbə getmək istəmədiyini dedi. Bu davranış aşağıdakılardan hansına aiddir? Məmlər, baxırıq ki, bu bullyingi necə ediblər? Qüsuru tez-tez səsləndiriblər. Səsləndiriblər, nə ilə səsləndirəcəklər? Sözdən istifadə ediblər də, düzdür. Səsləndirmək, sözlə bullying etmək adlanır verbal bullying. 9-da. Birinci hökm, ədat və qoşma köməkçinin hissəsidir və leksik mənası yoxdur. İkinci hökm, leksik mənaları olmasa da cümlə müəyyən əhəmiyyət daşıyır. Nəticəmiz, deməli, köməkçinin ilk hissələri cümlədə müəyyən əhəmiyyət daşıya bilər. Mühakimə hansı düşüncəyə əsaslanır? Məmlər, baxın, bu tipli suallardan çalışırıq, çox istifadə edək. Hər dəfə izanı verir, amma yenə də səhv salanlar var. Baxın, diqqətli olmaq lazımdır, çətin bir şey yoxdur. Sadəcə, birinci hökmə baxırsınız, qaydadır, yoxsa yox. Ədat və qoşma köməkçinin ilk hissəsidir və leksik mənası yoxdur. Bir çox müəllim burada ədat, qoşma, leksik, məna belə sözləri görür, deyir ki, qaydadır da. Qayda deyil, sadəcə bunlar haqqında bir məlumatdır. Deyir ki, bunların leksik mənası yoxdur. Axı, bu qayda deyil ki, mən götürüm bunu istifadə edeyim. İkinci hökmdə mənə qaydanı verir ki, nə olsun ki, leksik mənaları yoxdur. Amma cümlədə müəyyən əhəmiyyəti olur. Deməli, mən də nəticə çıxaram ki, köməkçi nitq hissələri cümlədə əhəmiyyət daşıya bilər.
Görürsünüz, yəni mənə ikinci də verib də əsas məsələni. Birinci də sadəcə məlumat verib. Deməli, yeni məlumatdır mənim üçün induktiv məntiqdir. İnduktiv məntiqdə yeni bir şey, yeni bir nəticə olur. Amma deduktivdə əvvəlcədən bildiyim qayda üzərindən gəlirəm nəticəyə. Bir üsulda deyə bilərəm, yəni buna tərsinə də baxmaq olar. Birinci hökmdən deyil, nəticədən başlayan. Deyir ki, köməkçi nitqi səhri cümlədə müəyyən əhəmiyyət daşıya bilər. Bax, nəyə əsasən belə danışıram? Bunu mənə kim deyir? Hardan bilirəm ki, əhəmiyyət daşıyar? Birinci də oxuyuram, görürəm, əhəmiyyət haqqında heç nə demir. Amma ikinci də deyir ki, bəli, cümlədə müəyyən əhəmiyyət daşıyar. Deməli, mən ikincidən çıxartdım bu fikri. İkincidən çıxırsa, olur induktiv, yəni yeni bir nəticə. Və sonuncu sualımız. Sinif otağında bəzi dəyişikliklər etmək istəyən müəllim sinifin yeni dizaynını qurmağı şagirdlərə təklif edir. Howard Gardnerin çoxnövlü zəka nəzəriyyəsinə görə bu tapşırığa hansı intellektli şagird daha çox həvəslə yanaşar? Tapşırıq nədir? Sinifin yeni dizaynını qurmağı. Sinif otağı da bir məkandır. Yeni dizayn qurmaq üçün də onun vizual gücü, vizual təsəvvürü olmalıdır. Buna da məkan vizual intellekt deyib düzgün cavabımızı D bəndi götürürük. Bu günlük bu qədər. Əgər hansısa sualı başa düşmədinizsə, rəylərdə yazıb bir daha soruşa bilərsiniz. Və bu cür sınavların, videoların davamlı olmasını istəyirsinizsə, kanalımıza abunə olun, videomuzu bəyənib paylaşmağı unutmayın.